Azərbaycan ordusu növbəti şəhidini verdi. Masallı rayonundan olan Gizir Abbasov İntiqam Yavəroğlu cəbhədə gedən ağır döyüşlər zamanı qəhrəmancasına şəhid olub. Şəhidimizin dəfn mərasimindən olan görüntüləri sizlərə təqdim edirik. Öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ama ben şehit oldum, yerim güzeldi, peki ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Ana, ben şehit oldum. Hayır, ölmez, vatan ölmez. Hayır, ölmez, vatan ölmez.
Hadır, torpaq verim ona. Torpaq bizimdir, bizim olacaq. Biraz yol verin, biraz yol verin. Biraz yol verin. Yavaş yavaş aşağıya atın. Salaman zirin. Gel, bak. Onu ne diyelim? Oturası da. Bir hamısı ya da. Vatan ölmez! Şehitler ölmez! Vatan ölmez! Atağın canadı bükülüb bayrağa. Mən bunu sənə verirəm. Bu sizin evinizin ən əziz yerində və ən dəyərli əşya kimi, qiymətli bir hədiyə kimi saxlanmalıdır. Sənin atanın ruhundadır. Vətən sağ olun. Allah bütün gənclərimizə rəhmət eləsin. Baş komandan nə vaxt əmr eləsə biz də getməyə hazırıq qardaşlığa. Sağ olun. Sağ olun. Cənab Prezidentin, Ali Baş Komandanın qismən səfərləri çağırışı.